Xəbər verdiyimiz kimi, Prezident İlham Əliyev Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsinin əməkdaşlarına ali xüsusi rütbələrin verilməsi haqqında sərəncam imzalayıb. Təltif olunanlar arasında enerji resursları və dəniz nəqliyyatında Baş Gömrük İdarəsinin rəisi Mehdiyev Telman Hüseynqulu oğlu da var. Unikal orqan əldə etdiyi məlumata görə Telman Mehdiyev Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti Ramiz Mehdiyevin qardaş oğludur.